Ulu Öndər Heydər Əliyev milli mənəvi dəyərlərimizə, adət-ənənələrimizə böyük diqqət və qayğı yanaşırdı. Buna bariz nümunə kimi onun hər il Novruz bayramı münasibətilə təbrik çıxışlarını və xalqla yaxın, səmimi ünsiyyətini göstərmək olar. Novruz bayramı bizim xalqımızın qədim milli bayramıdır. Novruz bayramı hər bir Azərbaycanlının qəlbinin bayramıdır. Hər bir insanın bayramıdır. Hər bir ailənin bayramıdır. Bizim müstəqil Azərbaycan torpağının Azərbaycan Respublikasının bayramıdır. Maraqlı məqamlardan biri də onun Novruzun əsas personajlarından olan Keçəl və Kösa ilə söhbətləridir. Müsahiblərim üçün həmin günlər belə yadda qalıb. Həmişə deməli gəlin maşından düşən zaman Bahar qızla mən onu qarşılardıq, gələrdik Qoşaqala qapısı yanında həmən durduğumuz yerdə burada xalqa müraciət eləyərdi. Kösanın da dediyi kimi, ulu öndərimizin diqqəti, mehribanlığı, xalqla səmimi rəftarı bu bayram görüntülərində daha aydın şəkildə nəzərə çarpır, görünürdü. Dedim keçəl dağınıya, mindi Quleybaniya, sürdü həramxanaya, həramxana bağlıdı, keçəl başı yağlıdır. Keçəl onun zəhimli görünüşünü, çox mülayim davranışını tamamladığını, elə söhbətə başlayar başlamaz bütün həyəcanlarının yox olduğunu bildirir. Novruz bayramında adətən sadiq alaraq həmişə gəlib bizlə görüşər, bizlə yumurta döyüşdürərdi. O bir anlıq bir söz demiş ki, siz məni uşaqlıq illərimə qaytarsınız, yəni bu marağına. Şən zarafatlar və səmimi söhbətlərlə yaddaşlarda iz qoyan bu kadrlar təkcə müsahiblərimin deyil, elə bizim də xoş, unudulmaz xatirələrimizə çevrilib. Könül Məsimova, Fəzail Kamalov, Tele Səhər.